44 günlük vətən müharibəsində evi yararsız hala düşən Tərtər rayonunun Buruc kənd sakini Elşad Mustafayevin evi tamamilə bərbat haldadır. Yerli rəhbərlik onun evini bərpa edəcəyinə söz versə də 3 ildir bu vədə əməl etmir. Bu barədə Reporter Info'ya Elşad Mustafayevin özü bildirib. Mustafayev özü də Qarabağ veteranıdır. O, 1-ci Qarabağ savaşında Tərtərin özünü müdafiə batalyonunda Azərbaycanın bütövlüyü uğrunda savaşıb. Şikayetçi deyir ki, 44 günlük Qarabağ savaşında erməni silahlı qüvvələrinin Tərtərə atdığı mərmilər nəticəsində evinin bir hissəsi tamamilə dağılıb. Vətən müharibəsi bitdikdən sonra dağılmış evlərə baxış keçiriləndə bizim də evə baxdılar. Evin bir hissəsinin tamamilə dağıdıldığını gördülər. Daha sonra iki nəfər gəlib bizə 500 manat pul verdi ki, dağıntıları təmizlədin, evinizin layihəsi hazır olanda bərpa edəcəyik. O vaxtdan 3 il keçib, hələ deyə evim bərpa edilməyib, deyən Elşad Mustafayev bildirir ki, Qarabağ veteranı kimi müvafiq qurumlardan bu məsələdə ona yardım etmələrini xahiş edir. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəfləri mövqeyini işıqlandırmağa hazırıq. 44 günlük gedən müharibə zamanı kəndimizdə erməni terrorçuların artilleriya hücumu nəticəsində çox evlər dağıldı. Dağılan evlərdən də o cümlədən biri mənim evimdir. 44 günlük müharibə bitdikdən sonra komissiya gəldi, yazdılar, pozdular, getdilər. Aradan 2 ay keçdikdən sonra 2 nəfər gəldi, 500 manat verdi ki, bu dağıntını, töküntünü aradan götürün, layihələşdirib evinizi bərpa edəcəyik. O zamanlarda özüm 2 dəfə əməliyyat olmuşam ürəyimlə. Özüm də infarkt keçirməyiniz. Keçirmişəm. Özüm də bu işin arxasınca düşər bilmədim. Heç kimdə gəlib bərpa etmədi. Möhtərəm prezidentimizdən xahişim budur ki, müəyyən orqanlarda evin bərpa olunmasını göstəriş versin. Bir şey deyək. Bu ev uçduqdan sonra, dağıldıqdan sonra burada yeni tikinti görünür. Bu tikinti o dağıntıdan sonra oldu da. Bəli, bəli. Bəli. Yəni siz özünüz, öz hesabınıza bunu etdiniz də? Bəli, öz hesabımız etdik. Deməli, Elşadın xahişi möhtərəm cənab prezidentimizdən, Müzəffər Ali başkomandanımızdan budur ki, aidiyyəti dövlət orqanlarına tapşırıq verilsin bu işin araşdırılmasına, həmçinin də evin bərpa olunmasına köməklik göstərilməsini xahiş edir. Deməli, Elşadın 5 nəfərdən ibarət ailə özünə malikdir. Özü Qarabağ müharibəsi veteranıdır. Övladları da az yaşlıdır. İkisi də gələcəyin əsgəridir.